Məğrib namazından sonra kılınan vacibi gündəlik yevmiyyə namazı xalq arasında xuftən namazı kimi tanılan işa namazıdır. İşa namazı da işa namazı 4 rəkətdən ibarətdir. Zöhr namazı kimi qılınır. Lakin fərqi ondan ibarətdir ki, o ucadan qılınır. Yəni birinci, ikinci rəkətlər necə sübh namazında Məğrib, Şam namazında olduğu kimi bəşdən qılınır, ikilər qılanda onu bəşdən qılmalıdırlar. Sonra üçüncü, dördüncü rəkətləri də zöhr, əsr namazında olduğu kimi, yəni ahəstə, sakitcə qılınır və təşəhhüd, salam veriləndən sonra beləcə də o namaz tamamlanır. Xuftən namazı, işa namazının da vaxtı, Məğrib namazı üç rəkət qılınandan sonra gecənin yarısına kimidir. Gecənin yarısına kimi insan o namazı qıla bilər. Üzürlü surətdə olduqda, yəni insan qıla bilmədikdə, hətta süf namazına kimi fəqihlərimiz, müştəhidlərimiz caiz, icazəli sayırlar ki, o namazı insan qıla bilər. Allahu Ekber, Allahu Ekber. Əşhədə ən la ilahə illallah. Əşhədə ən la ilahə illallah. Əşhədə ənnə Muhammədən Rasulullah. Əşhədə ənnə Muhammədən Rasulullah. Əşhədə ənnə Əmirəl Müminin Əliyyən Vəliyullah. Əşhədə ənnə Əmirəl Müminin Əliyyən Vəliyullah. Həyyə aləssaləh, həyyə aləssaləh, həyyə aləlfələh, həyyə aləlfələh. Heyyə alə xayril əməl, heyyə alə xayril əməl. Qadd qamət sələh, qadd qamət sələh. Allahu Ekber, Allahu Ekber. Lə iləhə illallah. Xiftən namazı qılıram vacib qürbətən illallah. Allahu Ekber. Bismillahirrahmanirrahim. Elhamdu lillahi rabbil ələmin. Ər-Rahmanirrahim. Məliki yevmiddin. İyyəkə na'budu və iyyəkə nəstəin. İhdinə s-sirətəl müstəqim. Sirətəl-ləzînə ənəmtə əleyhim. Ğayril məğzubi əleyhim vələl-zəllin. Bismillahirrahmanirrahim. Qul huvəllahu əhəd, Allahus-samad. Ləm yəlid və ləm yüləd. Və ləm yəkulləhu kuhvan əhəd. Allahu Ekber. Subhanallah, subhanallah, subhanallah. Allahu Ekber. Subhanallah, subhanallah, subhanallah. Allahu Ekber. Subhanallah, subhanallah, subhanallah. Allahu Ekber. Bismillahirrahmanirrahim. Elhamdu lillahi rabbil alamin. Errahmanirrahim. Maliki yawmiddin. İyyaka na'budu wa iyyaka nasta'in. İhdinas siratal mustaqim. Siratal ladzina an'amta alayhim. Ghayril maghdubi alayhim waladh-dhallin. Bismillahirrahmanirrahim. Qul huwallahu ahad. Allahus samad. Ləm yəlid və ləm yüləd və ləm yəkulləhu kuhvan əhəd. Allahu Ekber. Allahümme səllə alə Muhammedin və əl Muhammed. Allahümme səllə alə Muhammedin və əl Muhammed. Allahümme səllə alə Muhammedin və əl Muhammed. Allahu Ekber. Subhanallah, subhanallah, subhanallah. Allahu Ekber. Subhanallah, subhanallah, subhanallah. Allahu Ekber. Subhanallah, subhanallah, subhanallah. Allahu Ekber. Elhamdülillah. Eşhedü en la ilahe illallah vahdehu la şerike leh ve eşhedü enne Muhammeden abduhu ve resuluh. Allahumme salli ala Muhammedin ve ali Muhammed. Subhanallah, velhamdülillah, ve la ilahe illallah, vallahu ekber. Subhanallah, velhamdülillah, ve la ilahe illallah.
Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Elhamdülillah. Eşhedü en la ilahe illallah ve vahdehu la şerike leh ve eşhedü enne Muhammeden abduhu ve resuluhu. Allahümme salli ala Muhammedin ve ala Muhammed. Esselamu aleyke eyyühen nebiyyü ve rahmetullahi ve berekatuhu. Esselamu aleyna ve ala ibadillahi salihin. Esselamu aleykum ve rahmetullahi ve berekatuhu. Allahu Ekber, Allahu Ekber, Allahu Ekber. Bizim bu dediklerimiz, yani geniş, müxtəsər, kütlə üçün nəzərdə tutulub. Yani bu namazın qılınması barəsində, dəstəmazın alınması və dəstəmazı batil eləyənlər var, namazı batil eləyən səbəblər var. Yani buna geniş kitablarımız var, risalalar var, təvzihül məsailər var. Namaz qılanlar ora müraciət eləyib bu barədə geniş məlumat əldə edə bilərlər.